Azərbaycan veteran futbolçusu Füzuli Cavadov dünyasını dəyişib. Ölkə TV xəbər verir ki, bu barədə Futbol Veteranları İttifaqının sədri Oqtay Abdullayev məlumat verib. Oqtay Abdullayevin sözlərinə görə Füzuli Cavadov Bakıda 71 yaşında xəstəlikdən vəfat edib. Dəfn mərasimi bugün mərhumun Bakının Mərdəkan qəsəbəsindəki Vağ evində olacaq. O, günə qəbristanlığında torpağa tapşırılacaq. Qeyd edək ki, Füzuli Cavadov futbolçu karyerasının böyük hissəsini Neftçidə keçirib. O, 1972-1978-ci illərdə Ağqara formanı geyinib. Füzuli Cavadov Naxçıvanın Araz, həmçinin Rusiyanın Oykrostov və Latviyanın Dalqava komandalarında da çıxış edib. Mərhum futbolçu Azərbaycan millisinin keçmiş hücumçusu Vaqif Cavadovun atası, AFA İcraiyyə Komitəsinin üzvü veteran futbolçu İskəndər Cavadovun qardaşıdır. Allah rəhmət eləsin.